ordumuza hücum əmri bu an verilmişdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. 27 sentyabr 2020-ci ildə Azərbaycan ordusunun əks hücum əməliyyatı məhz bu anda başlamışdı. Axaraz xəbər verir ki, Ermənistan silahlı qüvvələri iyulda Tovuz təxribatına əl atmış, avqustda isə Azərbaycana diversiya qrupu göndərmişdi. Hər iki cəhdin qarşısı qəti şəkildə alınsa da, Ermənistan rəhbərliyi yeni ərazilər uğrunda yeni müharibə şüarı ilə Azərbaycana qarşı növbəti işğal planlarına açıq müstəviyə keçirmişdi və bu ideyanı təxribatlarla davam etdirmək niyyətlərindən əl çəkmirdilər. Nəhayət 27 sentyabra keçən gecə Ermənistan silahlı qüvvələrinin iri çaplı silahlardan atəşkəsi pozması və iri miqyaslı təxribatının qarşısını almaq və 30 illik işğala tamamilə son qoymaq üçün Azərbaycanın Ali Baş Komandanı səhər 06:00-da əks hücum əmri verdi. Bu saatdan başlayaraq ordumuz bütün cəbhə boyu hücuma keçdi və sonradan dəmir yumruq əməliyyatı adlanacaq vətən müharibəsi başladı. Yada salaq ki, ermənilərin 30 ildir möhkəmləndikləri 4 qat müdafiə xəttini bir neçə dəqiqəyə yaran Azərbaycan ordusu əməliyyatın ilk həmləsindəcə Ermənistan hava hücumundan müdafiə bölmələrinin 12 ədəd OSA Zenit raket kompleksini məhv etmiş, səhər açılana qədər artıq bir neçə kəndi azad etmiş strateji yüksəklikləri ələ keçirmişdi. 44 günlük savaş ərzində Azərbaycan ordusu hətta manevr etmək üçün bircə dəfə də olsun bir addım geri çəkilmədi, 10 noyabr tarixinə qədər yalnız irəli getdi və 30 illik işğala son qoydu. Ermənistan Prezidenti Armen Sarkisyan sərsəm paylaşım etdi foto. Ermənistan Prezidenti Armen Sarkisyan sərsəm paylaşım edib. Konkret Az Erməni mediasına istinadla xəbər verir ki, 44 günlük müharibənin başlamasının il dönümü ərəfəsində Ermənistan Prezidenti Telegram kanalında Ermənistan və Arsaqdakı bir neçə kilsənin şəkillərini yayımlayıb. Ən gülməlisi oldu ki, siyasi savaddan uzaq prezidentə layiq olmayan paylaşımında gözəl və əziz vətənimiz sözlərini yazıb, şəkillərdəki 4 kilsədən 3 Azərbaycan ərazisindədir, yalnız biri Ermənistandadır. Azərbaycan ərazisində özününkü sayan ölkənin prezidentidirsə, onda onun xalqına nə deyək? Şəkillərdə Şuşadakı Xilaskar Məsihin katedrali, Ağdərə bölgəsindəki Vankasar kilsəsi, Qarabağdakı Qansasar və Ermənistanın Ararat bölgəsindəki Xorvirab monastırları göstərilir. Putinin qarşısında 3 şərt, əgər razılaşarsa Xankəndidə və Rusiya prezidenti Vladimir Putin ölkəsinin dəmir əli idarə edir. Misal üçün, Kırım məhz Putinin istəyi və əmri əsasında Ukraynadan qoparıldı, Rusiyanın başqa rəsmisi ona demədi ki, bunu etmək olmaz, qardaş dövlət o cümlədən qərb və üzrə qalacaq. Putin dedi, əmir yerinə yetirildi. Eyni sözləri Qarabağ üçün də şamil etmək olar. Publika az xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu qeyd edib. O bildirib ki, Vladimir Putin müharibə günlərində Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri arasında vasitəçi olmasaydı, Azərbaycan ordusu Şuşadan sonra Xankəndiyə inəcəkdi, digər istiqamətlərdəki erməni separatçıları mühasirəyə düşüb məhv ediləcəkdi və bununla biz 200 illik problemdən bir dəfəlik qurtulacaqdı. Güzəştə getdi. İndi güzəşt növbəsi Vladimir Putinindir. Rusiya prezidenti birincisi Laçın dəhlizində Azərbaycan sərhədçilərinin və gömrük xidmətinin yerləşməsinə razılaşır, ikincisi Qarabağdakı erməni separatçılarının tərk silahını təmin edir, üçüncüsü 4 ildən sonra rusiyalı hərbçilərin bölgəni tərk etməsinə və Xankəndi üzərində Azərbaycan bayrağının dalğalanmasına qanunlarımızın bu bölgədə də təminatına əngəl olmur. Bu bizim üçün ən optimal variant olardı. Ancaq bu Rusiyanın ənənəvi siyasətinə və Putinin xarakterinə ziddir. Buna baxmayaraq Azərbaycan Türkiyə ilə birgə Putini reallıqları qəbul etməyə məcbur edə bilər. Türkiyə lideri Recep Tayyip Erdoğan bir neçə gündən sonra Soçidə Vladimir Putinlə görüşəcək. Mövzular çoxdur, Qarabağla bağlı da fikir mübadiləsi olacaq. Faktiki Ermənistanla Türkiyə arasında hələlik aşağı səviyyədə dialoq başlayıb, müharibədən sonra ilk dəfə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri də görüşüblər. Rusiyadakı siyasi və hərbi mərkəzlər İrəvanı təxribatçı mövqeyində dayanmağa sövq etməsələr regional barış üçün fürsətlər açıla bilər. Putini inandırmaq lazımdır ki, Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması, sərhədlərin müəyyənləşməsi, Zəngəzur dəhlizinin açılması, o cümlədən Ermənistanın Türkiyə ilə münasibətlərinin normallaşması Rusiyanın maraqları əleyhinə deyil. 2008-ci ildə Cənubi Osetiyanı və Abxaziyanı Gürcüstandan, 2014-cü ildə Kırımı və Donbasın bir hissəsini Ukraynadan qoparan Putin Azərbaycanın timsalında fərqli addım atsa qazanar, sadəcə bu qərarı verməyə daxilən hazır olmalıdır. Azərbaycan əsgərləri böyük qəhrəmanlıq nümayiş etdirib Rayza. Azərbaycan əsgərləri 2-ci Qarabağ müharibəsi, xüsusən də Şuşa şəhərinin azad edilməsi zamanı böyük qəhrəmanlıq, peşəkarlıq və məqsədyönlülük nümayiş etdirib. Ordu az xəbər verir ki, bunu trendə ABŞ-ın Azərbaycandakı sabiq səfiri Metyu Brayza deyib. O, 2-ci Qarabağ müharibəsini texnoloji baxımından qiymətləndirərkən bildirib ki, yüksək innovativ texnologiyalar, Türkiyə və İsrail istehsalı oluna pilotsuz uçuş aparatları taktika və tam miqyaslı əməliyyatlarla birgə düşmənə dağıdıcı təsir göstərdi.
Onun sözlərinə görə Azərbaycan tərəfinin texnoloji üstünlüyü Ermənistanda olan və çox asanlıqla məhv edilən Sovet və Rusiya silahlarının üstünlüklərini sol altına qoydu. Bu onu göstərir ki, müharibələr yeni mərhələyə qədəm qoyur, stasionar silahlar, hətta tanklar öz əhəmiyyətini itirir. Qoşun və texnikanı müdafiə etməyə imkan verən radioelektron mübarizə vasitələrini inkişaf etdirmək imkanları mövcuddur. Rayza xatırladıb ki, ATƏT Minsk qrupunun həmsədri olarkən Azərbaycan və Ermənistanın həmsədrlərin köməyi ilə hazırlamağa çalışdığı əsas formula sülh müqabilində torpaqlar formulası idi. Onun sözlərinə görə bu, onu ifadə edirdi ki, əgər Ermənistan işğal etdiyi əraziləri Azərbaycana qaytarsa, Azərbaycan dayanıqlı sülhün bərqərar olması üçün dünya ictimaiyyəti ilə əməkdaşlıq edəcək. Amma 2 il əvvəl 2019-cu ilin yazında və avqustunda Ermənistanın baş naziri Nikol Paşinyan və müdafiə naziri bu formulu ictimai şəkildə rədd etdilər və yeni ərazilər uğrunda yeni müharibə formulası barədə bəyan etdilər. Erməni diasporunun ən radikal millətçi fraksiyası olan Amerika Erməni Milli Komitəsi Paşinyanı daha sərt siyasət yürütməyə və müharibə ilə hədələməyə çağırırdı. Fikrimcə Paşinyan onlara qulaq asmaqla səhv addım atdı və hesab etdi ki, ABŞ və Rusiyada erməni diasporu müharibə olacağı təqdirdə Ermənistana kömək edəcək və qələbəni təmin edəcək. Bu, böyük səhv idi. Sabiq səfir hesab edir ki, Cənubi Qafqazda möhkəm sülh Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasından sonra nail olmaq olar. İndi Paşinyan üçün siyasi baxımdan bu addımı atmaq mümkün deyil, çünki onu bir çox siyasi opponenti 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatı qəbul etmir. Belə ki, orada Azərbaycan qəbul edilməz olan Qarabağın mümkün statusu barədə heç bir xatırlatma yoxdur. Əgər Paşinyanın opponentləri üç tərəfli bəyanatla razılaşmasa, sülh müqaviləsinin imzalanması qeyri-mümkün olacaq. Möhkəm sülh yalnız Ermənistanda siyasi əhval-ruhiyyənin dəyişməsindən və erməni siyasətçilərin Türkiyə və Azərbaycanla nəqliyyat əlaqələrinin bərpasının vacibliyini anlamasından sonra əldə oluna bilər. Əlaqələrin bərpası Ermənistanın iqtisadi artımının təminində yeni iş yerləri aça və ölkəni regional iqtisadiyyata inteqrasiya edə bilər. Buna qədərsə Ermənistan münaqişənin başa çatması ilə açılan yeni imkanlardan tam yararlana bilməyəcək. Son 5-6 gündə Azərbaycan ordusu mövqelərə böyük sayda su və ərzaq ehtiyatı gətirib. Yuxarı Şorcada yaşayan ermənilərin sözlərinə görə son 5-6 gündə Azərbaycan silahlı qüvvələri mövqelərini möhkəmləndirir. Ordu az xəbər verir ki, Ermənistanın PAST nəşri yazıb. Qeyd olunub ki, qüvvələrin cəmlənməsi həm canlı qüvvə, həm də texnikanın təmin edilməsi baxımından baş verir. Nəşr yazıb ki, 7-10 gün əvvəl bu mövqelərdə bir çadır var idisə, indi 2 çadır var. Mövqelərə nə qədər su və ərzaq ehtiyatı gətirdiklərinə baxın və bu yalnız görə bildiyimiz hissədir. Şəxsi heyət və silahların sayı 2 dəfə artırılıb. Bütün güclə qışa hazırlaşırlar. Bəs biz qışa hazırlaşırıq. Soruşmayın deyə nəşr bildirib.